Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda İranın xüsusi xidmət orqanları ilə əməkdaşlıqda şübhəli bilinən daha 2 nəfər saxlanılıb. Big Az, Baku Post Az'a istinadən xəbər verir ki, bununla bağlı Neftçalada xüsusi əməliyyat keçirilib. Əldə etdiyimiz məlumata görə, əməliyyat zamanı İlham və Ramil adlı 2 nəfər həbs edilib. İlhamın qəssab olduğu, Ramilin isə Neftçalada, Xalq Bankda çalışdığı bildirilir.